Bakının Nizami rayonunda 1997-ci il təvəllüdlü Rüstəm sosial şəbəkədə tanış olduğu İlahəni öldürməyə cəhd edib. Rüstəm 2021-ci ilin iyun ayının sonlarında Telegram sosial şəbəkəsinin tətbiqi proqramı vasitəsilə tanış olduğu 1988-ci il təvəllüdlü İlahə ilə pul müqabilində cinsi əlaqədə olmağa razılaşıb. Rüstəm həmin ilin iyunun 16-sında saat 17 radələrində İlahənin kirayədə yaşadığı Nizami rayonu Abbasov küçəsindəki mənzilə gəlib. O, mənzilin yataq otağındakı çarpayının üzərində İlahə ilə bir dəfə cinsi əlaqədə olub. Daha sonra isə İlahəyə seksual xarakterli iyrənc hərəkətlər etməsini tələb edib. İlahə də onun tələblərini yerinə yetirərək onunla əxlaqsız formada intim hərəkətdə olub. Bundan sonra İlahə bu qaydada təkrar intim münasibətdə olmaqdan imtina edib və Rüstəmdən evini tərk etməsini tələb edib. Bunu bəhanə edən Rüstəm əlini İlahəni öldürmək məqsədi ilə həmin gün saat 17:40-da mənzilin mətbəxindən götürdüyü bıçaqla onun bədəninin müxtəlif nahiyələrinə zərbələr vurub. Daha sonra Rüstəm mənzildə olan mələfəni İlahənin boğaz nahiyəsinə dolayıb və onu boğmaq üçün boyunla üzvlərini sıxmağa çalışıb. Lakin İlahə aktiv müqavimət göstərməklə yaralı vəziyyətdə ondan yayınıb və mənzildən yaşayış binasının blokuna çıxaraq köməyə qonşuları çağırıb. Qonşuların hadisə yerinə gəlməsi ilə əlaqədar o ifşa olunmaması üçün mənzilin pəncərəsindən tullanaraq hadisə yerindən qaçıb. İlahə, qonşular tərəfindən çağırılmış təcili tibbi yardımın həkim briqadasının köməyi ilə vaxtında xəstəxanaya çatdırılıb. Ona ixtisaslı tibbi yardım göstərməklə həyatını xilas edilib. İstintaq orqanı tərəfindən Rüstəmin barəsində Cinayət Məcəlləsinin 29.120.2.2 xulqanlıq niyyəti ilə adam öldürməyə cəhd maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Rüstəm ona elan olunmuş ittiham üzrə özünü qismən təqsirli bilib. O bildirib ki, təxminən 2021-ci ilin iyun ayının əvvəllərində Telegram sosial şəbəkəsinin tətbiqi proqramında Amoral qrupunda İlahi ilə tanış olub. Təxminən iyun ayının 7-8 aralığında 2 dəfə olmaqla İlahi ilə Nərimanov rayonunda yerləşən parkda görüşdüm. Həmin görüş zamanı 2 dəfəyə olmaqla İlahiyə ümumilikdə 1600 manat verdim. İlahi mənə qızının xəstə olduğu üçün pula ehtiyacı olduğunu bildirmişdim. Mən də İlahiyyə həmin vaxt yardım etmək məqsədi ilə pul verdim. Daha sonra təkrar olaraq İlahi məndən pul istədi və pulu kart hesabına göndərməyimi dedi. Mən də həmin hesaba pul göndərdim. İyun ayının 16-sı, 17-si 550 manat pul köçürdüm, deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, daha sonra İlahəni görməyib. Lakin Telegram sosial şəbəkəsində danışdım. Daimi olaraq danışdıq. Bundan sonra ondan xoşum gəldi. Mən ümumi qrupda danışan zaman İlahə 150-200 manata məbləğində pul qarşılığında cinsi əlaqədə olmasını yazsa da, onunla fərdi danışan zaman bu barədə bir söz demədim. Hadisə baş verən gün, yəni iyulun 16-sında saat 12 radələrində yaşadığım Montin qəsəbəsində 3 ədəd marketdən 0,5 litrlik qabda olan spirtli enerji içkisi alaraq içməyə başladım. Həmin gün təxminən saat 15 radələrində İlahi ilə Telegram sosial şəbəkəsinin tətbiqi proqramında danışdığım zaman İlahənin evinə gəlmək istədiyimi bildirdim. İlahi də gələ biləcəyimi deyərək yaşadığı evin yerini WhatsApp sosial şəbəkəsində konum olaraq mənə göndərdi. İlk öncə Qaraqarayev metro stansiyasına, oradan da piyada mobil telefonda xəritədə göstərilən əraziyə getdim. Həmin ərazi İlahənin yaşadığı binadan 2 məhəllə aralıda idi. İlahənin göndərdiyi yerə gedərək zəng etdim. İlahə mənə yanında adam olduğunu, bir saata zəng edəcəyini bildirdi, deyə Rüstəm ifadəsində
göstərib. Rüstəmin ifadəsinə görə təxminən bir saat sonra yenidən ilahiyə zəng etdikdə ona yaşadığı yerin ünvanını başa salıb. Mən Qaraqaray metro stansiyasının çıxışında rahat marketdən 2 ədəd 0.5 litrlik qabda olan Baltika 9 adlı spirtli içki olan pivə aldım və ilahənin kirayədə yaşadığı ünvana getdim. Yolda olan zaman bir ədəd pivəni içdim. Sonra ilahənin kirayədə yaşadığı evinə gəldim. Evə daxil olduqdan sonra ilahi ilə qucaqlaşaraq öpüşməyə başladıq. Sonra mənzilin qonaq otağına keçdik. İlahi orada aldığım Baltika 9 adlı pivəni içməyə başladı. Bir qədər həmin pivədən içdi. Bundan sonra ilahi ilə birlikdə evin yataq otağına keçdik. Orada olan çarpayının üzərində bir dəfə təbii yolla cinsi əlaqədə olduq. Cinsi əlaqəni başa çatdırdıqdan sonra ilahi ilk öncə hamama otağına daxil olaraq yuyundu, deyə Rüstəm ifadəsində göstərib. Rüstəm qeyd edib ki, daha sonra özü hamamda yuyunub və bir qədər sonra onlar yenidən yataq otağına keçərək təbii yolla cinsi əlaqədə olmağa başlayıblar. 8-10 dəqiqə keçdikdən sonra cinsi aktını başa çatdıra bilmədim. İlahiyə gedərək yuyunmasını bildirdim. İlahiyə də həmin vaxt hamama daxil oldu və yuyunmağa başladı. Həmin vaxt hamamın qapısı açıq olub. Mən hamamda olan ilahiyə tərəf yaxınlaşdım. İlahiyədən məndən aldığı 2000 manat puldan bir azını qaytarmasını, kredit borcumun olduğunu bildirdim. İlahi mənə, sənə o pulu verməyəcəm, sənin heç bir sübutun yoxdur, dedi. Həmçinin ilahiyə həmin vaxt zəng gəldi. Başqa bir nəfər də həmin mənə getdikdən sonra ilahənin evinə gələcəyini bildim. Daha sonra ilahi hamamdan çıxaraq mətbəxə keçdi və bıçağı götürərək mənə tərəf gəldi. Məndən mənzili tərk etməyimi tələb etdi. Həmin vaxt ilahi əlindəki bıçağı mənə tərəf çəkdi. Bıçaq yüngül şəkildə sinə nahiyəmə dəydi. Mən ilahənin əlindəki bıçağın qoluna vuraraq aldım. İlahi qonaq otağına tərəf gedən zaman onun sağ qolaltı nahiyəsinə bir dəfə bıçaqla zərbə vurdum. Lakin zərbə güclü olmadı, deyə təqsirləndirilən şəxs ifadəsində belə qeyd edib. Rüstəm bildirib ki, buna baxmayaraq zərbənin təsirindən ilahi mənzilin dəhlizindən kürəyi üstə yerə yıxılıb. Mən əlimdəki bıçaqla bıçağı dəhlizə atdım. Həmin vaxt ilahənin və mənim əynimdə paltar olmayıb. İlahi yerdə olan zaman sakit olmasını, tibbi yardım çağırdığımı bildirdim. İlahi qışqırmaq istəyən zaman hamam dəsmalını onun başına keçirərək sıxmağa başladım. İlahi yerdə olan bıçağı götürdü və müqavimət göstərdi. Bıçağı ondan aldım. Onun bıçaq sol və sağ qoluna, sinə nahiyəsinə vurdum. İçkili olduğuma görə dəqiq olaraq ilahiyə neçə bıçaq zərbəsi yetirdiyimi xatırlamasam da, bıçaqları təxminən sinə, qol və kürək nahiyələrinə vuraraq xəsarət yetirdiyimi bilmişəm. Mən ilahəni öldürmək fikrində olmamışam. İlahənin üstündən qalxaraq təcili tibbi yardıma zəng etmək istəyən zaman qaçaraq bloka çıxdım və qışqıraraq köməyə çağırdı. Bu səbəbdən dərhal şalvarımı geyindim və ilahənin yaşadığı mənzilin qonaq otağından eyvana keçdim. Oradan da yerə tullandım. İlk öncə aşağı mərtəbədə yaşayanların istifadə etdiyi paltar ipinə ilişdim, daha sonra yerə yıxıldım. Ayağa qalxaraq ayaqyalın və köynəksiz, yarıçılpaq vəziyyətdə neftçilər metro stansiyası istiqamətində qaçdım. Orada tanımadığım mağazaya girdim və özümə bir ədəd köynək, bir ədəd cüt ayaqqabı aldım. Tanımadığım taksiyə ilə Nərmanov rayonu Heydər Əliyev prospektindəki Saat adlanan ərazidə mağazadan özümə bir ədəd şalvar aldım. Həmin mağazadan əynimdəki şalvarı dəyişdim. Həmin taksi ilə 20 yanvar metro stansiyasının yaxınlığına getdim. 20 yanvar metro stansiyasının yaxınlığında hadisə zamanı əynimdə olan şalvarı yerə atdım, deyə Rüstəm ifadəsində göstərib. Rüstəm deyib ki, daha sonra oradan tanımadığı bir taksi ilə Lənkəran şəhərinə gedib. Həmin gün saat 21 radələrində Lənkəran şəhərinə çatdım. Orada əmim oğlu Cəmal ilə görüşərək Bakı şəhərində yıxıldığımı və ayağımın burxulduğunu bildirdim. Məni həkimə aparmasını xahiş etdim. Cəmal məni adını xatırlamadığım sınıqçı qadının yanına apardı. Sınıqçı qadına yıxıldı
razılaşdığımı bildirdim. Həmin qadın ayağımın yumurtanın sarısından sarğı qoyaraq ayağımın əzildiyini bildirdi. Təxminən gecə yarısı dayım elçinin yaşadığı Lənkəran rayonunun kəndindəki fərdi yaşayış evinə getdim. Lakin dayıma hadisə barədə məlumat vermədim. Dayıma pilləkəndən yıxılaraq ayağımın əzildiyini, səhəri gün Bakı şəhərinə gedəcəyimi bildirdim, deyə Rüstəm ifadəsində göstərib. Rüstəm deyib ki, iyulun 17-sində saat 16 radələrində Bakı şəhərinə gəlib və Nardaran qəsəbəsində dəniz kənarına gedib. İki gün həmin ərazidə qaldım. Daha sonra könüllü surətdə təslim olmağımın daha yaxşı olacağını düşündüm. Piyada Məşdağı qəsəbəsi istiqamətində atamın yaşadığı yerə getdim. İyulun 19-da atamın yaşadığı ünvana gedərək onu gördüm və törətdiyim cinayət hadisəsini danışdım. Atam həmin vaxt mənə təcili olaraq səni aparıb polis şöbəsinə təslim edəcəyim dedi. Atam dostuna zəng edərək birlikdə məni Nizami rayon polis dairəsinin 25-ci polis şöbəsinə apararaq təhvil verdilər, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş qismində ifadə verən İlahənin sözlərinə görə Yusuf ilə ailə həyatı qurub və həmin evlilikdən Zəminə adlı qızı dünyaya gəlib. 2017-ci ildə Yusifdən boşandım. Bundan sonra bir müddət restoranlardan ofisiant kimi işlədim. Daha sonra kişilərlə pul qarşılığında cinsi əlaqədə olaraq pul qazandım. Bundan əlavə müğənni kimi də işləmişəm. Telegram sosial şəbəkəsinin tətbiqi proqramında özümə Kristina adı ilə hesab açdım. Kristina adına özümə qrup yaratdım və həmin qrupda 150 manat qarşılığında cinsi əlaqədə olmağımı qeyd etdim. Rüstəmi təxminən 2021-ci ilin iyun ayının sonlarında Telegram sosial şəbəkəsinin tətbiqi proqramında şəxsidə yazmışam. Məndən çılpaq şəkillərimi göndərməyimi tələb etdi. Mən Rüstəmə Telegram sosial şəbəkəsinin tətbiqi proqramında heç kimə çılpaq şəkillərimi atmadığımı bildirdim. Rüstəmi qara siyahiyə atdım, deyə İlahə ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, hadisə baş verən gün, yəni iyulun 16-sında saat 15-16 radələrində Telegram sosial şəbəkəsinin tətbiqi proqramında Rüstəm ona yazıb, yanına gəlmək istədiyini bildirib. Mən WhatsApp sosial şəbəkəsinin tətbiqi proqramında Rüstəmə yaşadığım evin xəritəsini konum olaraq atdım. Təxminən saat 17 radələrində Rüstəm WhatsApp sosial şəbəkəsində mənə şəkil ataraq Araz marketin yanında olduğunu yazdım. Rüstəmə zəng edərək yaşadığım evin yerini başa saldım. Bundan sonra Rüstəm yaşadığım evə gəldi. Əlində bir ədəd 0.5 litrlik dəmir qabda Baltika 9 adlı pivə gətirdi. Rüstəm evə daxil olan anda məni qucaqladı, öpməyə başladı. Biz birlikdə evin qonaq otağına keçdik. Mən Rüstəmin aldığı pivəni içdim, birlikdə siqaret çəkdik. Soyuducudan üzüm gətirərək birlikdə üzüm yedik. Bir müddət sonra söhbət etdikdən sonra Rüstəm mənə 100 manat məbləğində pul verdi. Hamam otağına keçərək yuyunmağa başladı. Sonra birlikdə evin yataq otağına keçdik. Bir dəfə təbii yolla cinsi əlaqədə olduq. Cinsi əlaqədə olan zaman Rüstəm mənim intim yerlərimi öpdü. Bundan sonra Rüstəmlə cinsi əlaqədə olmağa iyrəndim. Buna görə Rüstəmlə təkrar cinsi əlaqədə olmaq istəmədim və narazılığımı bildirdim. Həmçinin evimdən getməsini tələb etdim. Rüstəm isə hamama keçərək yuyundu, deyə İlahə ifadəsində göstərib. İlahənin sözlərinə görə daha sonra hamama keçərək yuyunub. Yuyunduqdan sonra hamamdan çıxdıqda Rüstəmin qarşımda çılpaq şəkildə olduğunu gördüm. Rüstəmə niyə görə əynini geyinərək getmədiyini soruşdum. Rüstəm mənə yenidən cinsi əlaqədə olmağı təklif etdi. Lakin Rüstəmin təklifini qəbul etməyərək evimi dərhal tərk etməsini tələb etdim. Həmin vaxt hər ikimiz tam çılpaq olmuşuq. Rüstəm qəflətən mənzilin dəhlizində yaxınlaşaraq məni qucaqladı, yerə yıxdı. Məni kürəyi üstə yerə yıxıldım. Yerə yıxılan kimi Rüstəm məni bıçaqla vurmağa başladı. Mən yerdən Rüstəmin müqavimət göstərdim.
Həmin vaxt bıçaq Rüstəmin əlindən yerə düşdü. Mən yerdə olan bıçağı əlimə götürdüm və ayağa qalxaraq qapıya tərəf qaçmaq istəyən zaman ayağım sürüşərək yerə yıxıldım. Rüstəm evdə olan cəhrayı rəngli dəsmalı götürdü və boğazıma keçirərək boğmağa çalışdı. Daha sonra Rüstəm bıçağı əlimdən alaraq bədənimin müxtəlif nahiyələrinə vuraraq xəsarət yetirdi. Mən yerdə olan zaman Rüstəm məni öldürməməsini xahiş etdim. Lakin Rüstəm sözlərimə məhəl qoymayaraq hərəkətlərini davam etdirdi. Həmin zaman qışqıraraq kömək istədim. Rüstəm məni buraxdı və qapını açaraq köməyə çağıra-çağıra 5-ci mərtəbəyə qalxdım. Qonşular mənə kömək edərək təcili yardıma məlumat verdi. Təxminən 10 dəqiqə sonra təcili yardım stansiyasının həkim briqadası gələrək məni 3 saylı şəhər klinik xəstəxanasına apardılar. Xəstəxanada cərrahi əməliyyat olunduqdan sonra həyatım xilas olundu, deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Rüstəmin əməli Cinayət Məcəlləsinin 29.120.1 qəsdən adam öldürməyə cəhd maddəsinə tövsif edilib, ona 10 il azadlıqdan məhrum etmə cəzası təyin olunub. Cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib. Hökmdən narazı qalan dövlət ittihamçısı tərəfindən apellyasiya protesti verilib. Dövlət ittihamçısı Rüstəmin Cinayət Məcəlləsinin 29.120.2 maddəsi ilə təqsirli bilinməsi, ona 15 il müddətinə azadlıqdan məhrum etmə cəzasının təyin olunmasını xahiş edib. Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə dövlət ittihamçısı tərəfindən verilən protest təmin edilməyib. Bu qərardan narazı qalan dövlət ittihamçısı kassasiya protesti verib. Ali Məhkəmənin qərarı ilə kassasiya protesti təmin edilməyib.